Mövzu: Kurikulum pedaqoji anlayışı kimi. Mövzuya verilən suallar: Kurikulum nədir? Təhsil haqqında Azərbaycan Respublikasının qanununda kurikuluma hansı tərif verilmişdir? Kurikulum islahatını zəruri edən səbəblər? Fənn yönümlü və şəxsiyyət yönümlü kurikulumların hansı xüsusiyyətlərə malik? Kurikulumun lüğəvi mənası kurs, yol deməkdir. Bu söz ingiliscə, rusca lüğətlərdə təlim kursu, tədris planı, proqram kimi də izah edilir. Bəzi mənbələrdə göstərildiyi kimi 1876-cı ildən etibarən ondan bir termin kimi istifadə olunmağa başlanmışdır. İlk fənn kurikulumları 1918-ci ildə ABŞ-da meydana gəlmishdir. Ötən əsrin 70-ci illərindən sonra kurikulum nəzəriyyəsi formalaşmışdır. Azərbaycanda bu termindən keçən əsrin 90-cı illərinin axırlarından başlayaraq istifadə olunur. İlk vaxtlar təhsil planı kimi tərcümə olunaraq istifadə edilsə də, sonralar kurikulum son illərdəki normativ hüquqi sənədlərdə isə təhsil proqramı kimi işlənmişdir. 2006-cı ildə Azərbaycan Respublikasında ümumi təhsilin konsepsiyası, yəni milli kurikulum çərçivə sənədində Kurikulum təhsil prosesi ilə bağlı bütün fəaliyyətlərin səmərəli təşkilinə, məqsəd yönlü və ardıcıl həyata keçirilməsinə imkan yaradan konseptual sənəd kimi göstərilir. Konseptual sənəd kimi onun məzmununda standartlar, zəruri minimum təhsil alanların hazırlığına qoyulan tələblər, texnologiya və qiymətləndirmə məsələləri əhatə edilir. Əslində bu məsələlərin hər biri kurikulumda onun tərkib hissəsi, mühüm komponentləri kimi əhtiva olunur. Həmin komponentlərin bir-biri ilə qarşılıqlı əlaqəsi, hər hansı birinin digərini tamamlaması, onun məntiqi davamı olması vacib tələb kimi gözlənilir. Kuryikulumun mahiyyəti haqqında yanaşmalar müxtəlif olmuşdur. Hər kəs öz ölkəsinin ehtiyacları baxımından ona yanaşmış, hazırladığı nümunələrdə zəruri tələbatları nəzərə almışdır. Azərbaycanda kuryikulum islahatını zəruri edən səbəblər. Cəmiyyətdə yeni ictimai münasibətlərin yaranması, planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid, dünya təhsil sisteminə inteqrasiya, İnformasiya əsrinin tələbləri, mövcud məqsəd, mövcud ümumi təhsil proqramlarının müasir tələblərə cavab verməməsi və təhsilin məqsəd və vəzifələrinə yeni baxış və yanaşmaların formalaşması. Kurikulumlar hazırlanarkən tələb yönümlülük, nəticə yönümlülük, şagird yönümlülük, inteqrativlik Şəxsiyyət yönümlülük prinsiplərlə yanaşı, demokratik və humanist prinsiplər də əsas götürülmüşdür. Təhsil kurikulumları xarakterinə görə iki yerə ayrılır. Onlardan birincisi fən yönümlü, ikincisi isə şəxsiyyət yönümlü kurikulum adlanır. Fən yönümlü kurikulumlar məzmun etibarı ilə elm sahəsini, onun mükəmməl anlayışlar sistemini əhatə etməklə Bilavasıtə bu anlayışların mənimsənilməsinə istiqamətləndirilir. Belə kurikulumların keyfiyyətində biliklərin həcmi və miqdarı əsas rol oynayır. Şəxsiyyət yönümlü kurikulumlar bilavasitə həyati bacarıq və vərdişlərə üstünlük verilməsi ilə fərqlənir. Bu kurikuluma görə insanın gələcək həyat fəaliyyətində lazım olacaq praktik bacarıq və vərdişlərinin, əqli fəaliyyətlə bağlı qabiliyyətlərinin formalaşması plana çəkilir. Özümüzü yoxlamaq üçün suallara cavab verək. Kurikulum nədir? 1-ci düzgün cavab. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə əks etdirən konseptual sənətdir və 2-ci kurikulum haqqında tərif. Kurikulum həftəlik dərs və dərsdən kənar məşğələ saatlarının miqdarını Pedagoji, pedaqoji prosesin təşkili, təhsil nəticələrinin qiymətləndirilməsinin aparılması sistemini özündə əks etdirən dövlət sənədidir. Yeni təhsil proqramlarının, yəni kurikulumların xüsusiyyətləri hansı bətdə düzgün verilmişdir. Şəxsiyyət yönümlüdür, şagird yönümlüdür. İntegrativlik əsas prinsip kimi qəbul olunub. Düzgün cavab bunlardır. Kurikulum islahatını zəruri edən səbəblər hansılardır? Cəmiyyətdə yeni ictimai münasibətlərin yaranması, planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid, təhsilin məqsəd və vəzifələrinə yeni baxış və yanaşmaların formalaşması. Və sonuncu sual, hansı şəxsiyyət yönümlü kurikulumun xüsiyyətidir? Düzgün cavab həyat fəaliyyətində lazım olacaq praktik bacarıq və vərdişlər əsasdır. Bu şəxsiyyət yönümlü kurikulumun xüsusiyyətidir.